uşaqlığım, gəncliyim, ahıllığım. Eynimi? Yox. Hər biri başqadır, bir-birinə yad kimi. Gələn qovur gedəni. İnkar edir mən məni. Ömrün hər pilləsində başqalaşır təbimiz. Dünyada məqsədimiz, dünyadan tələbimiz. Vaxt məni pərvanə tək başına dolandırır. Dünən qanmadığımı bugün mənə qandırır. Kim döşünə döyər ki, mən vahidəm, mən birəm. Bircə bunu bilirəm, mən güclüyəm, qadirəm. Mən güçsüzəm, acizəm, təkcə vaxtın əlində. Ömrün o sahilinə əlim yetə bilməyir, ömrün bu sahilində. Hani gözümün nuru? Hani qəlbimin qoru? Kimdi udan, uduzan zaman ilə arzunun əbədi yarışında? Saçımın ağlığında, alnımın qırışında zaman necə at çapır? Yüyəni öz əlində. Oğulsansa tap görək, kimdi atın belində? Mən öz azadlığıma Tanrı dedim, Haq dedim. Bir hökmə, bir fərmana mən başımı əymədim. Amma vaxtın dalınca ömrüm boyu qul kimi necə sürünmüşəm mən? Qolundakı saatin, qoluna dönmüşəm mən.